Və hörmətli müəllimlər, əvvəlki videonun davamı olaraq bu tipdə olan bir misalın izahını vermək istəyirəm. Hansı ki, bu e, misal MHM, e, deməli MHM, baxın hardan olduğunu deyirəm. MHM test bankında test 3, təbii ki, e, trigonometrik funksiyalar, test 3, 19-cu sualdır. Yəni açıp sizə baxa bilərsiniz. Tez 3də MHM-də trigonometrik funksiyalar 3-cü sualdır. Sual belədir ki, aksin sinüs 5 dəqəliə kosinus kosinus 5 dəqəliə arktangens tangens 2. Bunu neylə? Derə sinüs sinüs apardı 5 dəqəliə 6+2 baxınlar. Özə cavabı 11 12. 12 cavablarda 12 verilib, amma 13 verilsəydi daha yaxşı olardı. Əminəm ki, çox müəllim 5+6+2 kimi götürələrdi. İndi cavablar yazım. Deməli A variantı 12, B variantı 1 verilib. C variantı 3p - 2, D variantı 1 - p, E variantı verilib p - 7. İndi gəlin bunu araşdıraq. Gəlin araşdıraq. Birinci mən baxıram, deməli, aksinus sinus 5-ə. Deməli necə yazıram bunu? Burdan yazıram. Ark sinus sinus 5 aksinusun qiymətləri çoxluğu -pi/2 müsbət pi/2. Yəni nə deməkdir? -1.57 tam %57 müsbət 1.57-dir. Yəni mən bunu sinus 5-i həmin aralığa gətirib yazmalıyam. Bu da olacaq mı? Məsələn, baxın, 2pi - 5 olsa, pi - 5 olsa, Pi 3.14 demək, düzdür? Elə təsəvvürün ki, 5-dən 3.14 çıxıram, 6, məsələn, 9-dan 1.8 düzümü? 4-dən 1.86. 1.86 1.57-ni aşır deyə. Deməli mən bunu 2 pi-nin 2 pi minus şəklində yaza bilərəm. Baxın, 2π - 5 şəklində yazsam. 2 vurulsun 3.14 neçə edir? 6.28. 6.28-dən 5 çıxanda 1.28 və 1.28 bu aralığa daxildir. Deməli mən bunu yazıram 2π - 5 kimi. Baxın bu şəkildə. Bu belə. Bura qədər aydın oldu. Üzərinə gəlirəm. R cosinus, cosinus. İndi 6-ya baxım. Cosinusun qiymətlər çoxluğu 0π, yəni 0 3 tam %14 kimi götürürəm. 6. İndi mən elə yazmalıyəm ki, həmin aralıqda gəlsin düşsün. Baxın 2p minus e, e, 3p minus 6 kimi götürsəm, 3p minus 6-ya baxaq. Gəlin 3 tam %14-ü vursam 3-ə 9 tam %42 edər. Düzdür? 6-dan nə içə qalır? 3 tam %42. Açdı, çox böylədədir. 2-yə vursam, 2-yə vursam can çevrəndə yəni, ən yaxşısı 2 idi. Mən niyə 3-ə vurdum ki bunu? 2-yə vursam 6.128 edir, düzdür? 6-dan neçə qalır? 0.128. 0.128 həmin aralığa cavab düşdüyünə görə, yəni 0.134 aralığına. Yazıram ki 2p - 6 kimi. Bunlar artıqları silim, amma qiymətlər çoxluq qalsın. Üstəcələk arc tangens tanjens 2. Arktanjensin qiymətlər çoxluğu eyni nəsin sinüs olduğu kimi sadə daxil olmayacaq. -1.57 ilə +1.57. Deməli bu da 2 olduğuna görə mən bunu necə yazıram? 2-dir də, elə deyil? Mən bunu yaza bilərəm ki, məsəl üçün P - 2. Yəni e, belə deyim də sizə 3.14-dən 2 e, çıxanda nə qalıb? Müsbət 1.14 bu aralığa daxildir. Deməli mən də bunu yazıram ki, P - 2. Bax belə. Bura qədər ümid edirəm ki, tam aydın oldu. Bərabər. Daha da işimizi sadələşdirək. Bərabər. İndi diqqətlə baxın. Sinus 2π - 5 olduğuna görə, 2π - 5, baxın bura πdirsə, hörmətli müəllimlər, bura 2πdir. 2π-dən hər hansı bir bucağı çıxanda, tutaq, düşür 4-cü rübə. 4-cü rübdə bunun işarəsi mənfiyə belə ə, başa düşərsiz. Yəda ki, bax buzi 5 verilmiyib, 5 verilib, düzdür? Bu 5 radian kimi verilib də, dərəcə kimi verilməyib. 5i vurun 57-yə tez qıraxta. 5 yazaq 3 yadda 285. 285 neçinci rübü bucağıdır? 4-cü rübü bucağıdır. Elə mən də bayaq onu demişdim də ki, 2 pi gəlir bura, minus harası bir bucaq düşəndə çıxanda yenə gəlir düşür 4-cü rübə. 4-cü rübdə sinusun işarəsi mənfidir. Mənfi olduğuna görə bunlar bir-birini islah aparır. Amma axı mənfidir, 5 minus 2 pi olur. Üstəcələk. Mənfi olduğuna görə istəyirsiniz daha aydın olması üçün qarşıya bir mənfi çıxartdım yazdım. Bəli, üstəcələ. Cosinus 2π - 6. 2π - 6. Gəlin baxaq görək bu neçəncə rübə düşür? 2π 4-cü rübə düşür. Yenə də bu 4-cü rübə düşür. Çünki e, 6 57-ni vursaq 6-ya 2 yazaq. E, deməli, 4 yadda 342. Həm belə hesablaya bilərsiz rübünü, həm də baxın, bu 2π-də elə deyil. Hər hansı bir bucaq çıxanda 2π-dən çıxmaq, o demək ki, bucaq 4-cü rübdə. 4-cü rübdə kosinus müsbət olduğuna görə özü də çıxacaqdır bu şəkildə. Bu getdi üstə gələk, üstə gələk. Arktangens pi - 2. P - 2 pi 180 dərəcədir. Pi bax burdadır. Hər hansı bir bucaq çıxanda ikinci rübə. İkinci rübdə tangens mənfidir. Mən deyirəm ki, bu mənfidir. Üstə gələk, mənfiə vurub çıxarmalıyıq da? Minus bu şəkildə pi - 2. Necə də deyə bilərsiz? 2-ni vurursuz 57, 114 dərəcə, 114 dərəcə ikinci rübun bucağıdır. Kimi də deyə bilərsiz? Bərabər. İndi gəlin daha da sadələşdirək. Mənfini vurบาçaq. Mənfi -2 pi + 5 Plus +2p - 6 - p + 2. Bura və də tam aydı, aydın oldu, aydın oldu ümid edirəm ki, inşallah. Müsbət mənfi 2p-lər getdi. Düzdür? 5-dən 6 çıxanda -1, üzərinə çıxanda müsbət 1. 1 - p. Gördünüzmü? 1 - p aldıq. Ki bu da elə bizim Doğru cavabımızdır. Əslində görürsüzmü? Çətin kimi görünən amma daha sadə misallardır. Əlbəttə ki, bu mövəda düşəndə bəzi müəllimlərimiz nəyədir? Özlərini itirdi. Çoxsu e, sadə hə, ixtisar apardı. Məsələn, dedi ki, 2 2 5 + 6 + 2 Məsələn, düzdür, bu şəkildə 3 dənə cəm verilməmişdi Miqdə. Mən yalan deyə bilmərəm. Miqdə məsələn düşmüşdü ki, məsələn deyirəm, ə, məsələn, təkcə bunun biri düşmüşdü və yoxsa ayrıca birinin bunun bu şəkildə belə bir hissəsi düşmüşdü. Amma ola bilərsin ki, ə, üzümüzə gələən növbəti illərdə bax bu şəkildə cəm, fərq və yoxsa da, yəni 3-ün 4-ünün bir yerdə belə deyim də, yəni ə nəyi verə bilər? Yəni kompleks şəkildə bu şəkildə verilə bilər. Yəni daha da çətinləşdirmək amacı ilə. Belə bu qədər. Diqqətinizə görə sağ olun.